xəbərlər Buraqlı Şəfərdədir. Bugün baş verən ən son xəbərləri sizlərə mən Huri Əsgərova çatdıracağam. Şimali Atlantika Şurasının Gürcistana səfəri 3-4 oktyabr tarixlərində başlayacaq. Xarici İşlər Nazirliyinin verdiyi məlumata görə, Alyansın 29 üzv ölkəsinin daimi nümayəndəliyinə NATO-nun baş katibinin müavini Rose Gottmüller rəhbərlik edəcəkdir. Səfər çərçivəsində NATO-Gürcistan Komissiyasının iclası Gürcistanın baş naziri və NATO-nun baş katibi müavininin sədrliyi ilə keçiriləcəkdir. Şimali Atlantika Komitəsi öz tərəfindən həmçinin NATO-nun baş katib müavini, Gürcistan prezidenti, baş naziri, parlamentin spikeri və parlament üzvləri eləcə də Gürcistan hakimiyyəti ilə ikitərəfli görüşlər keçiriləcəkdir. Xarici İşlər Nazirliyinin nümayəndəsi Vladimir Konstantinin sözlərinə görə, bu il NAK səfəri Gürcistanda sayıca 5-cidir. Bu şuranın və tərəfdaş ölkələri ilə əməkdaşlıq tarixində görülməmiş bir haldır və bu, Gürcistan və Alyans arasında münasibətlərin dəyişdirilməsinin əyani sübutudur. 2020-ci ilin büdcəsi və lari məzənnəsini stabilləşdirmək ehtiyacı bugünkü hökumət iclasında əsas diqqət iqtisadi istiqamətə yönəldildi. Gürcistanın baş naziri Georgi Qaxaryanın sözlərinə görə Milli Bankın həm məzənnə artımı, həm də müdaxilə və xarici valyuta ehtiyatlarına tələbatın azaldılması ilə bağlı son qərarlar Gürcistan hökuməti tərəfindən tam dəstəklənir. Konstitusiya dəyişiklikləri üzərində işləyən komissiya öz işini başa çatdırdı. Dəyişikliklər yaxın günlərdə Hüquq Komitəsi tərəfindən müzakirə ediləcək. Bundan sonra səs vermə keçiriləcək. Müxalifət bir sıra mübahisəli müddəalara baxmayaraq sənədi dəstəkləyir. Layihə majoritar sistemdən proporsional seçki sisteminə keçdi və sıfır bariyer prinsipini nəzərdə tutur. Gürcü avtodillerləri yeni bir problemlə üzləşirlər. Bir neçə il əvvəl Azərbaycanda satış azaldıqdan sonra indi Ermənistan və Qırğızistan bazarlarında azalma gözlənilir. Çox güman ki, bu ölkələrdə yanvar ayından gömrük birliyi qanunvericiliyi qüvvəyə minəcək. Bu da avtomobillərin gömrük rəsmiləşdirilməsini bahalandıracaq. Dəyişiklik qüvvəyə minənə qədər Gürcistanda avtomobil ticarəti xüsusilə aktivləşebilir. Buna görə də Pot limanında növbələr var. Muhammed tərəfindən hazırlanan sujet izləyək. Kvamo Kartli artıq 10 ildir ki, Qafqazda avtomobillərin əsas ticarət hubudur. Minlərlə avtomobil Rustavidən keçərək qonşu ölkələrə gedir. Avtomobil Gürcistan üçün məhz əsas ixrac məhsullarından biridir. Ukraynadan tələb əsasən aşağı dəyərli avtomobillər üzrədir. Onu su yolu ilə Odessa limanına ötürürük. Daha sonra gömrük rəsmiləşdirilməsi baş verir. Ukrayna bazarı çox böyükdür və fikrimcə satın almalar da çoxlu sayda olacaq. Avtomobil satın almaq istəyirəm. Burada qiymətlər məqbuldur və seçim şansı da böyükdür. Gürcistanda 2013-cü ildə avtomobillərin təkrar ixracında maksimal göstərici 703 milyon dollar qeydə alındı. 3 illik azalmadan sonra son illərdə həcm yenə də artır və bu ilin yanvar-avqust aylarında göstərici 381 milyon dolları təşkil etdi. Bu keçən ilə nisbətən 57% çoxdur. Statistika ilə Gürcistanı avtomobillər əsasən Amerika Birləşmiş Ştatlarından, Yaponiyadan, Almaniyadan və Türkiyədən gəlir. Alıcıların əksəriyyəti isə Ermənistan, Azərbaycan, Ukrayna və Qırğızıstandan gəlirlər. Lakin 2020-ci ilin 1 yanvar tarixində Ermənistan və Qırğızıstanda gömrük ittifaqının yeni qaydaları qüvvəyə minməlidir. Yeni qanunvericilik tənzimlənməsi nəticəsində 3-cü ölkələrdən, o cümlədən Gürcistandan gömrük rəsmiləşdirilməsi bahalaşacaq. Pis vəziyyət yaranacaq, onu gözləyirik. Əgər Rusiya ilə birgə bir sistemə daxil olsa, Rusiyada gömrük rəsmiləşdirilməsi zaman nə baş verirsə, Qırğızıstan və Ermənistanda da eyni vəziyyət yaranacaq. Deyirlər ki, yanvar ayından bağlana bilər, birgə gömrük sisteminə daxil olublar. Daha sonra biz bir bazardan sadəcə Ukraynadan asılı ola bilərik. Qafqaz Avto idxalında deyirlər ki, Ermənistanda avtomobillərin rəsmiləşdirilməsi ilə bağlı detallar hələ də konkretləşdirilməlidir. Lakin onlar güman edirlər ki, Gürcistandan bu bazara maşınların daxil edilməsi, gömrük rəsmiləşdirilməsinin bahalanması halında belə davam edəcək. Hələ ki, tam deyə bilmərik. Çünki Ermənistanın gömrük ittifaqına necə qoşulacağını bilmirik. Gömrük rəsmiləşdirilməsi necə baş verəcək aydın deyil. Daha sonra Ermənistanda qeydiyyatdan keçmiş və rəsmiləşdirilmiş avtomobillərin gömrük ittifaqına necə daxil olacağını da bilmirik. Biz tam olaraq heç nə deyə bilmərik. Avtomobillərin artmış ticarət göstəricisi Poti limanında maneələrə səbəb oldu. APM terminalda deyirlər ki, yük axınının azalmasını ilin sonu üçün gözləyirlər.
Son 2-3 ayda ikinci əl avtomobillərin daxil edilməsi halları xüsusilə artıb. Bu, Ermənistan gömrük tənzimləmələrinin gözlənilən dəyişikliyi ilə əlaqədardır. Bu, təəssüf ki, limanda konteyner ərazisinin yüklənməsinə imkan yaratdı və bu da avtomobillərin çıxarılması vaxtına da təsir etdi. Güman edirik ki, artıq ilin sonu üçün vəziyyət stabilləşəcək. 2020-ci ildə Gürcüstan mümkündür ki, avtomobillərin təmiz ixracına da başlasın. Kutaisi'də Çin investisiyası ilə elektromobillərin zavodu tikilir. Məhsulun ixracı Avropa İttifaqı ölkələrində planlaşdırılır. Oktyabrın 1-də cərimələnmiş taksi sürücüləri cərimədən azad olunacaqlar. Bu barədə qərarı cərimələri bir dəfəlik qanunvericilik aktı əsasında tətbiq etməyi planlaşdıran hakim partiya verib. İslahatın ikinci mərhələsi 1 oktyabr tarixindən qüvvəyə minəcək. A kateqoriyalı ağ rəngli taksi sürücüləri sərnişinləri küçədə qəbul edə biləcəklər. Bu kateqoriyaya aid olan taksilər ödənişsiz parkinqdən istifadə etmək hüququna malikdirlər. Teotuluk yani dövlət müfəttişi ilə görüşdü. Londa Tolaraya Ədliyyə Nazirinin istintak funksiyasının tam şəkildə həyata keçirilməsi üçün görülən tədbirlər barədə ətraflı məlumat verdi. Həmçinin noyabrın 1-dən qüvvəyə minəcək qanunu da müzakirə etdilər. Qanun qüvvəyə mindikdən sonra aparat öz səlahiyyətlərini icra etməyə başlayacaq. Tergi bazarının ərazisində yanğın nəticəsində yaranan ziyanı hələ də sayılır. Dəqiq miqdarı hələ məlum deyil. Ticarətçilər təzminat tələb edirlər. Heç bir rəsmi açıqlama verilmir. Ancaq bir sığorta şirkətinin nümayəndəsi ilə şəxsi söhbətdə yalnız 3 sığortalı ticarətçinin olduğunu söylədilər. Xatırladaq ki, dünən yanğın baş verib və 250 kvadrat metr ərazini yandırıb. İlkin məlumatlara görə oyuncaq mağazalarında yanğın baş verib. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyində istintaq davam edir. Marinyon Municipalitetinin iki kəndində meliorasiya xidməti infrastrukturunun yaxşılaşdırılması işlərinə başlayır. Xixani və Şaumyan kəndlərində suvarma sistemi bərpa ediləcəkdir. İnfrastrukturun yaxşılaşdırılması işləri stansiyaların inşasına, boru kəmərlərinin və digər meliorasiya tikintilərinin quraşdırılması daxildir. Gürcüstanda müxalifət cinayətlərdə ittiham olunan Şota Çiçiyaşvili Ukraynadakı xüsusi əməliyyat zamanı öldürülüb. Yerli medianın məlumatına görə Gürcüstan vətəndaşı 10 gün əvvəl Ukraynanın iki xüsusi təyinatlısını yaralayıb. O, 2013-cü ildə Ümumdünya Amnistiya qərarı ilə azadlığa buraxılsa da adam uğurluğu və digər ağır cinayətlərə görə 22 il azadlıqdan məhrum edilmişdi. Avropalı Gürcüstanın üzvü Givi Targamadze Çiçiyaşvilini partlayışın təşkilatçılarından biri adlandıraraq həbsdən azad edilməməli olduğunu söylədi. İqtidar qrupda 2013-cü il beynəlxalq əffinin humanist bir akt olduğunu söylədi. Külli miqdarda tütün məhsulunun aksiz markası olmadan saxlanılması və yüklənməsi faktı ilə əlaqədar saxlanılanları var. Maliyyə Nazirliyinin axtarış istintaq xidməti 11 faktın üstünü açıb cinayət törətməkdə 13 nəfər ittiham olunur. Onlardan 7-si artıq yaxalanıb cinayət 6 ildən 8 ilədək azadlıqdan məhrum edilməni nəzərdə tutur. Oktyabrın 5-də Tbilisi-Soba çərçivəsində planlaşdırılan qala konsert bəstəkar Gia Kançelinin xatirəsinə həsr olunacaq. Bu barədə Gürcüstan 1-ci kanalına Paytaxt Mediasının İctimaiyyətlə Münasibətlər şöbəsində məlumat verilib. Tiflislərin fəxri mükafatı və Mən Tbilisliyəm adlı qala konserti 20:00-da Orbeliani meydanında başlayacaq. Bəstəkar Gia Kançeli dünən 84 yaşında vəfat etdi. Bugün sizə çatdıracaqlarımız bu qədər. Sağ olun.